Qəbələdə rayon mərkəzi xəstəxanası müalicə diaqnostika mərkəzi ilə Cüdə qəsəbə və kənd tipli bəntəqələrdə əhalinin tibbi müayinəsi həyata keçirilib. Rayonda tibbi müayinələrin mütəşəkkil keçirilməsini təmin etmək məqsədi ilə hazırlıq işləri görülüb. Tibb ocaqları bütün lazımi avadanlıqlarla təchiz edilib. Yüksək ixtisaslı həkimlər vətəndaşları qabaqçıdan tərtib olunan qrafik əsasında müayinə edir. Zərurət olduqca onlar müalicəyə cəlb olunurlar. Fevralın 15-dən indiyədək 49 minə yaxın vətəndaş müayinə olunub. 80 nəfər stasionar, 728 nəfər ambulator müalicəyə cəlb edilib. Xəstəliyi daha ağır olan 198 nəfər isə müalicə üçün paytaxta göndərilib. Rayonda əhalinin tibbi müayinəsi ilin əvvəlindən aparılmağa başlanmışdır. Uşaqların icbari dispanserizasiya yanaşı 18 yaşından yuxarı əhalinin icbari müayinəsi aparılmaqla, deməli 18 yaşından yuxarı 70.300 nəfər əhali var ki, onlardan da o günə kimi 48.200 nəfəri müayinəyə cəlb edilmişdir. Burada bizim üçün böyük şərait yaranmışdı. Ona görə biz hər cür ürəyimizin kardioqrammasını çəkdirdim. Bizə yaradılan bu şərait üçün cənab prezidentimizə dərin minnətdarlığımızı bildiririk.